Qərb təşkilatında belə bir cərəyan var ki, onlar dilin tarixinlə, dil tarixinin dövrləşdirilməsinlə, ölkə tarixinin, xalq tarixinin dövrləşdirilməsi arasında bir paralellər görürlər. Məsələn, İran tarixinə baxsaq, orada İranda hansı dillər hakim oldu, necə dəyişdi, o dil tarixinin dövrə bölsək, sonra İran tarixinin nəzər salsaq, orada çox paralellər görürük. Bu baxımdan da mümkündür ki, Azərbaycan tarixinin bu dövrləşdirilməsində o dediyim kimi iqtisadi amillər, siyasi amillərlə bərabər, dövlətçiliklə bərabər iqtisadi, mədəni, o cümlədən dil tarixi məsələsi mühüm, o etnogenezis məsələsi mühüm rol oynamalıdır. Bunu Cəmil müəllimin bu Cənubi Azərbaycan tarixi məsələsinə gəldi. Yəni biz əgər Azərbaycan tarixi deyəndə biz Azərbaycan tarixi sözü altında Azərbaycan xalqının tarixini başa düşürsə, yəqin evi olar. Yəni, ərazinin tarixini yazsa, məsələn, bugünkü Azərbaycan ərazinin tarixini yazsa, onda gərək tariximizin böyük səsini biz yazmayaq. Çünki təbəbələr də təkcə burada olmayıblar, qara qoyla, qoyunu da səhvüqlər də və yaxın. Söhbət Azərbaycan xalqının tarixi gedəndə, yəni bütövlükdə Azərbaycan xalqının şimallı, cənublu və ya daha başqa o təsirlərdəki coğrafiyalarına aid yazaq və bunun nümunəsini Tadeusz Tuberkulovski Rusiyanın Azərbaycan adlı əsərində verilib, hansı ki biz onu nəşr elədik, tərcümə elədik, Rusiya və Azərbaycan. Onun hər məsələ, hər dövr iki fəsildən ibarətdir. Bir fəsil bu Azərbaycan, bir fəsil Cənub Azərbaycanı. Suallar var. Biz deyir ki, Süleyman müəllimdə versin, sonra ona qayıdaq. Biz Süleyman müəllimdə bu məsələyə belə deyək, bizi həm mərdəşimiz keçməmişik, amma Süleyman müəllimdə bir qədər edəcək, sonra qayıdaq. Biraz daha geniş zad eləsin. Suallar deyək ki, sualları da zad eləsin. Olan, siz de bilir bu sualı Süleyman müəllimdə. Mən, bu çox maraqlı mövzuda çıxış elərdi. Amma bizim tarix şünaslığı antik çağdan başladı. Düz də deyir, yaxşı bizim tarixçilərimiz var, o dövr yaxşı deyirlər. Mən bizim tarix oradan başlayır. Məhəmməd Əli Hüseynov, biz bu axıra və ki, bizim biz Məhəmməd Əli Hüseynov kimi bizim tarixçimiz olmalıdır. Yəni bu paralel dövrdür, enoid dövrdür, daha qədim dövrlərdir. Oradan başlamaq lazım. Yanlış adil olur deyəndə, adil deyəndə elə mənim də müəllimim olur, Məhəmməd Əli müəllimi və o adil olurlar nəsli ibadəni. Yox, söhbət dövrləşdirmədən gelirsən, başladın antik çağda. O İslama qədər ki denir deyəndə, İslama qədər ki denir deyəndə. Elə o da daxil olur da o da. Süleyman müəllim, buyurun. Çok teşekkür ederim. Ben evvelce tarihçilikle bağlı bazı meselelerini bildirmek istiyorum. Hamlet Merlin tarihçilikle bağlı müeyyen meqamlar var ki o sohbetimiz fikrini bildirme imkanından istifade etmek istiyorum. Ama sizin derdelerde kifayet kadar meseleler koyuldu ve onların birçoku hakkında ele çağdaş tarihçilik seviyesinde açıklamalar. Ben dokunmak istediğim meqamlardan birincisi dövrləşmə. Cəmil müəllimdəydi sonda dövrləşmə, İslamın sondakı tarixdə və s. Təbii bu da mümkündür, amma mənə də gəlir ki, orada hələ çox düşünməli daşınmalı olar ki, çünki Avropa tarixçi məsələn, mən bir yaxında Blok'un tarih alıcısından bu bir neçə əsr içərisində məsələn Qərb Avropa tarixinin devirləşməsi və xüsusilə Fransa tarixinin
meselesi müeyyen bir şekil almıştır. Yani formalar şekillenmiş. Böğürleşme problemi sizin anınıza tarihçi olanlar, mesela tarihçi olmayanlar yani, bir neçe prensiple uzlaştırılmıştır. Tarihi tecrübede, pratikte. Bir var tarihçilerin teklif ettiğini veyahut kendi mermi işletme ifadeleri. Ben çekinirim, ihtiyat ediyorum. Tarih elinin özünden gelen, içten gelen devirleşme prensipleri. Bunun klasik örneği bence Louis Morgan tarafından teklif olunan 19. yüzyıl Amerikan tarihi, meşhur etnograf tarihi ki beşer tarihi üç büyük merhaleye bölünmelidir. Birincisi vahşilik, ikincisi barbarlık, üçüncüsü sivilizasyon. Ben öyle gelir ki biz o ifade var, halinde şekiye kaydırıp biz indi Marksizmin ve Sovyet rejiminin teklif ettiği zorla boğazımıza ve umumen ile bütün Sovyetler Birliği'nde yani Rusya'nın özünde de tarihçilerin boğazını bağladığı ideoloji devirleşme. Marksizme uygun olarak yani Marx'ın ve Engels'in sınıflar mübarizesi tezisine dayanan bir devirleşme o farmasyalardan ibaret olmalı. Bütün beşer tarihi bölünür. İktidai çıma, kurtarlık, feodalizm, kapitalizm ve sonunda da bütün beşer tarihi ilan olunurdu. Marx'ın teklif ettiği tezis uygun olarak. Predistoria tarih öncesi. Esir tarih ise komünizmden başlayacaktır. Ve hayat özü bu devirleşmenin ne derecede esaslı olup olmadığını aynı şekilde sonuçta getirmiştir. Asıl bu hafta danışmalar tutulacak. Ben mesela böyle düşünürüm ki bütün İslam'dan sonraki devri, devlet İslam'ın yayılma çağlarından başlayan tarihi, İslam devri tarihi için temsil etmekte biz hele biraz telesmiş. Burada bir mesele. Mesela Azerbaycan'da şehir senetkarlığı yüksek. Her halda yakın ve orta şerdin büyük ülkeleri seviyesinde Azerbaycan tarihi durabilecek. Hem Abdullah Gazi'nin müsefer grup eserine eğer biz müracaat etsek, ben onu çap zahmetini çektiğim kitaplarda, hem kaynaklar kitabında, hem Azerbaycan tarihini, hem Azerbaycanca, hem Rusça çaplarında kabarık şekilde vermeye çalıştım. Aslında Abdullah Gazi'nin kitabında hiçbir tarihçide olmayan informasyon, bilgiler gitmiştir. Nedir o bilgiler? Moğol yürüyüşlerinden önce şehir, yüksek şehir senetkarlığına ve ticaretine dayanan bir iktisadiyeti olan ülkeler nece olmuşlar ve Moğol ağalığının sonunda nece olmuşlar. Onun esasında bir cezber ben adını çektiğim neşirlerde vermeye çalışmışım. Mesela Azerbaycan erazice o ülkelerden küçük. Ben nezerde tuturam İraki Ecem ve İraki Erek. Ama Azerbaycan o ülkeler seviyesinde. Ayrı Selçuklar devrinden sonra Rum Sultanlığı ayrıca bir devletiydi. Ama Rum Sultanlığı'nın 12. esirde devlet bütçesine gelen gelir. Yalnız aktif gelir. Bir başa hazineye dahil olan 15 milyon dinar. Dirhem bağışlayın. Ama Azerbaycan'da 30 milyondur.
İraq-ı Necem'də 30 milyondur və İraq-ı Ərəbdə 33 gərək ki milyon olsun. Mən indi xatirədən hazırlayıram. Bu üç dövlət bir səviyyədə göstərir. Bu belədirsə və əgər 15-16-cı əsrdə London City-sindən artıq formalaşmış sənaye sahibi olan şirkətlər yaradılırdı və onlar Azərbaycan, yəni barlarında və publarında Ərəş, Şəki, Təbriz kimi sözlər işlənirdi. Bu təsadüfi deyil. Əgər belədirsə, devirləşmə üzərində biz çox ciddi, çox düşünüb daşınmalıyıq. Yeni tarix dövrüsü haqqında demək istəyirəm bir neçə kəlmə. Çox mühüm məsələlərə toxundunuz, amma bu məsələlər çox vaxt tələb eləyir. Çox böyük müzakirələr tələb eləyir və sonra bir də əgər bu görüşmələrdə, müzakirələrdən sonra biz bir qərara gələ bilmiriksə, müzakirələr də o qədər dəyərini saxlamış olacaq. Əsrlər olsun, biz nadir aldıq qərara gələ bilmiriksə. Məsələnin diyə kimi bütün kitablarda, yəni müəyyən metrikalarda da yəsən dəyərini Azərbaycan yeni tarixi nə vaxtdan başlayır? 19-cu əsrin başında. Biz əfətlərdən danışanda olur, suyasanın başlayır. Mənə belə gəlir ki, bundan yanlış devirləşmə mümkün deyildir. Yəni, böyük bir əlbəttə, xüsusilə Azərbaycanın taliyi üçün böyük dönüş olan bir hərbi hadisə tarixi devirləşmə üçün bir prinsip kimi meyyar nə dərəcədə düzgündür. Əgər siz fikir verə bilmişsinizsə, ya fikir vermişsinizsə bağışlayın da deyilir. İstər qaynaqlar kitabında, istər Azərbaycan tarixi kitabında. Mən adını demək istəyirəm bir türlü, Azərbaycan tarixi uzaq keçmişdən 1870-ci illərə qədər. Nə üçün 1870-ci illərə qədər? Bəzi mən indi professorluq daşıyıcısı olan yaxşı tarixçi tədqiqatçı alimlər, amma mənim tələbəm, aspirantım olan, mənə deyir Süleyman müəllim kitabı yarımçıq qoydu üstə. Deyirəm, nədən yarımçıq? Bir elə 70-ci illərdə qaldı, 1870-də. Amma bu devirləşmə üçün çox ciddi əsaslar var. Məsələn, Avropa tarixində yeni tarixin devirləşməsi başlıca olaraq sənaye çevrilişləri ilə və o çevrilişin ortaya gətirdiyi yeniliklər ilə bağlıdır. Renesans ayrıca bir devir kimi devirləşmə üçün əsas götürür. Böyük devirləşmə əsas götürür. Amma sənaye çevrilişi düzdür. Sovet tarixçiliyində bunu bağlayırdılar. Marksizm ideolojisine uygun olmak için Niderland inqilabı, İngiltere inqilabı, Fransa inqilabı vesaire inqilablarla bağlayırdılar. Ama sənaye çözülür. Şimdi gelin görelim 1870-ci illər Azərbaycan. Ne için? 1800-ci il değil. Bu saat hatta kafedra bölmüştü de. Ben o zaman Ender İsmailov bizim dekanımız dedi. Və bölgü üçün çox çalışdı, çox da mənə təziklər göstərildi, Eldar müəllim də göstərildi. Amma axırda gördüm ki, bunun saxlanılası şey deyil, kapıdıra görüldü. Görünəndə getdim rəhmətli Miral Bas müəllimin yanına dedim ki, siz yaxşı matematiksiniz. Amma bu tarix, bu bölgüyə uyğun olaraq eləmək lazımdır. Bu bölgü 1800-cü ildən devirləşmə deyil. Hələ Azərbaycan xanlıqları mövcuddur. Xanlıqlar isə 1800-cü ildən öncə də mövcuddur. Hələ Azərbaycanın kiçik devirləşmə ilə demiş olursaq, xanlıq devri sürüb davam etməkdir. Necə bunu devirləşmə üçün əsas götürməyələr? Nə təklif edirsə? Təklif edirəm, kafedra belə bölünsün. 1870-ci ilə qədər və sonraki bir kafedra, yeni kafedra yaradırsınız. Yox, mən qəbul edəyəm.
Amma Azərbaycanda sənaye çevrilişini 1800. Fabrik sənayesinin yaranması. Yaradıcı kuvvet olan Azərbaycan milli burjuaziyasının yaranması 1870'ci. Azərbaycan mənəviyyatında, kültür tarixində, milli mətbuatın yaranışı yine 70-ci illərdə, milli tiyatronun yaranması 70-ci illərdə. Azərbaycan maarif sistemi, təəssüf ki, indi mən məktəb və mədrəsələr haqqında bir kəlmə deməyə çalışacağam. Ama Azerbaycan'da yeni metodlu mektepler üsulü cedid hemen devirden yaranmaya başlandı. Üsulü cedid mektepler. Bu yeni şeydir. Min il ərzində hiç böyle yenilik yok. Bu cedidlik yok. Buna göre burada çok ciddi prinsipler var. Ciddi meyar meselesi var. Ama təəssüf ki, indiye kadar deyirler de yani devirleşme aslında yok. Təsadüfi olarak götürülmüş. Ne için götürüldüler? 1800. Ona göre ki Rusya işgal etmiş. Rusya'nın gelişi de artık büyük mütereddi bir hadise kimi götürülür. Elbette ki bu Sovet tarihçiler tarafından ve Sovet İstoriografiyası tarafından büyük dönüş kimi dövrəşmə üçün əsas kimi keçid kimi gözəlir. Amma məsulində bu büyük hər bir hadisədir, amma bundan artıq deyil. Sonra nəyə mən toxunmaq istərdim? Məsələn, dedim məktəb və mədrəsələr haqqında. Azərbaycan tarixinin və ümumiyyətlə şərq tarixi. Türkiye tarihinin de, İran tarihinin, İrak tarihinin de baş nevi amillerinden biri mektep ve medrese sistemidir. Bu medreselerin bazıları hususuyla orta orta çağlar. Ben böyle demek mümkünse Avrupa üniversiteleri seviyesinde olmuştur. Mesela Nesreddin Kürsi vaktinde veya Reşid Erdin vaktinde böyle büyük mektepler, medreseler oldu. Nizamiye. Evet. Ama 19. asır artık aydındır ki ikinci yarısında Azerbaycan öz yeni tarihine dahil olmaya başlıyor. Mektep ve medreseler kalmaktadır. Yani bir nevi mektep ve medrese sistemi usulü cedid mektebiyle mübahisede götürüldükte anafranizm. Anahranizm. Resul Cedid'i ona göre yarattı. Süleyman Bey. Ama. Zirçetler. Mehmet Emin Resulullah Bey'in açık sözleri 14 mevalesi var. Mektep ve medrese. Bütün tarih. Şüphesiz. Mektep ve medrese'nin tarih olmadı. Şüphesiz ki o Mehmet Emin Bey'in irsi tarihimiz şu ben neyi demek istiyorum? Ben bir, ya, bu çok ciddi bir ideyası hele 70. yıllardaydı. Ve ben de o çok ciddiğin iki cildi düşünür. Müellif gibi devlet olmuştum ve terkifte var idi. Ben bir metin verdim yeni tarih kafedrasına, yeni tarih şöbesine, tarih üstünün. Ve o müzakirəni de Aksakallı ödeyirdi, rəhmətli söhbət mənim için baksadı. O metnində ben yazmıştım ki, Azərbaycan mənəviyyatına ve elmini irəli aparan, yönetici kuvvet olan demek olar ki, bütün şəxsiyyətler məktəb ve medreselerden çıkmış. Veyahut mektep ve medrese tersini aldıktan sonra başka tersil ocaklarında hep Avrupa'da okumuşlar. Söhbet müəllim o saat kesti, elini böyle oldu, dedi. Cavanlar solçuluk eleyirler,
Bəs Rus məktəbinin mütərəqqi əhəmiyyəti burada demək, bununla inkar olunmuş olur. Yəni, elə bir siyasi rəng verildi ki, artıq gərək bir ifadə var, qıflıyı bozurasın. Qapanı bozurasın. Elə də qaldı. Və yaxud biz nə qədər çalışdıq, bugün dedilər Cəmil müəllim, haqqın yolunu tutmuşdur, rəhmətli olmuşdur, amma mən yadımdadır, bu içəri Azərbaycan Ensiklopediyasının içəri şəhər binasına bəlkə bir 10 dəfə getdim ki, xahiş edirəm, bir məqalə salın. Axı bu kiçik də, ensiklopediyada kiçik də. Bunun üçün böyük qanalar almışsam, bir ayrı şey yox. Amma prinsip ki, mən gətirdim ensiklopediyalara. Fransız ensiklopediyalarından Rus ensiklopediyalarına qədər ki, bu Rus bayarları haqqında məqalə vardır. Rus dvaryanları haqqında məqalə vardır. Canım, bu ölkənin bir hakim zümrəsi olmuşdur, ali zümrəsi olmuşdur və 10 aprel 1840-cı qanunu ilə o zümrəyə belə bir rəsmi titul da verilmişdir. Qış şeye, Musulmanskaya saslı oluyor. Bu ne demektir? Bunun hakkında bana imkan verin, ben bir megale veririm. Cemil Meral'de de olmaz. Ve indi de yok. Nece ki Resulzade hakkında. Biz bilen bilir, vallahi bilmeyen ama daha çok. Tahminen o vaktin genç, hele gençlikte olan tarihçileri kimi döne döne başvurduk o ensiklopediya redaksiyasına. Canım getirdik ensiklopediyanı. Axırda çıkmıştı. Birinci cilt orada Adolf Hitler məqaləsi vardı. Adolf Hitler hakkında Azərbaycan Sovet ensiklopediyasında məqalə vardı. Ama Resulzad hakkında yok. Bunu mənə ona göre dedim ki, ne şəraitdə biz Azərbaycan tarixi üzərində çalışmalıdır. Və bu devirləşmə ilə bağlı ümumi bir şey demək istəyirəm, bir tezisdə. Hakim rejim və hakim ideoloji və tarix az qal elmi deyəcəyim. Elə mən tarix deyəcəyim və yaxud tarixçi. Bax, başlayacak problem. Bunun için ben, Hamlet Meryem çok klasik örneklere üst tuttu. Birine de ben üst tutmak istedim. Demek ki Bizans devri. Bizans devri. Prisk Panisk. Paniyalı Prisk. Meşhur tarihçidir. Bunun ele bir ki bu yer için değilmiş bir ifadesi var. Değil. Ben tarihçi olarak, yok benim bir tarihçi olarak, əslində vəzifəm tarixi olduğu kimi yazmaqdır. Aydın şey. Tarixi düz yazır. Tarixi gerek tarixi düz yazır. Ne yaxşılaşdırmasın, ne pisləşdirmasın. Sonra yazır ama. Ama mən tarixi yazanda düşünürəm ki, Sezardan bu tarixi ona təqdim etdiyimdə, necə Nizami Gəncəli hökmdarlara ayırmasını təqdim etdiyimdə, təqdim etdiyimdə mənə qırmızı xallı plaş bağış və bir də nike yazı bağışlasın. Rusçada, mən Rizki Rusçada okumuşam, Purpurnu Krasny, плащ, я в моей голове рождается мысль о том, что я должен получить за свой труд от Цезаря красно-пурпурный плащ и никейского коня, медиатор. Византия Россия, Аскендо Сарвана, Атапарвода, Гергевна, Иранна, Bizim onda değil. Bu istek tarihçiyle
Yani geleceğin de tarihçisiyle ölene kadar gidecektir. Ama Perm ülkeleri bu probleminin tarih elmini burada ilmişletmiyorlar. Demiyorlar ki klas etmiş. Ne şekilde etmişler? Tarihçi, profesyonel profesördursa o yeterince maaş alır. Profesör maaşı ile temin edilmiştir. Ve onun Sezar'dan çuvaş veya nike yata alma hevesi yoktur. İhtiyacı yok. Ne kadar ki biz tarihçiye polis neferinin yenişe kabul olunmuşundan az maaş vereceği o kadar tarih tekrarlanabilecektir. Ama tarih elmi olabilmeyecektir. Ve arkeoloji materyallerden yüksek ilmumileşmesi hakkında Cemil Bey isteğini bildirmek isteyir, meleme gelir. Meyyen ölçülerde de ilmumileşmeler vardır. Ama başka ülkelerin tarihiyle, mesela benim müellimin Boris Aleksandrovich Rumakov'un veya sevimli müellimin, ama değil, ben de onun sevdiğim talebesiydim, Artemir Vadimovich Archipovski, tarih fakültesinin dekanı oldu. Benim diplomumda onun imzası var. Bazen açıp, düşünüp sonra imzasını öpüyorum. Çünkü çok şey vermişti. Moskva Üniversitesi'nin enemesinde her şey, karife alimler oldu. Archipovski düşünceli, tarihçi düşüncesi verdi. Tarihi fakturanın zoruna, şprisine yeri, onu özün kazanmalısın. Ama hele ümumiyetle, mesela bu çok ciddiğin prospekti müzakere olmanda protokollar durur. Ta çense belki burada iştirak edilen gençlerden bir mevzusunda işleyecek ve yedi başında o protokolları kaldıracak. Ben teklif eyledim. Arkeoloji medeniyetleri atribüsyası yok. Dört esas büyük arkeoloji medeniyet vardır. Yalaylı Tepe medeniyeti, küp kabirleri medeniyeti, sonra Kültepen Akçıvan medeniyeti ve Küraraz medeniyeti. Etnik atribütler. Ama etnik atribüsyası, hatta o zaman görkemli alimlerinden biri dedi ki bu etnik atribasya ne demek? İyi de düzeltmek ki atribusya diye söylüyorum. İndiye yok idi. Ama bir tane de olsun Gürcistan tarihinde, Ermenistan tarihinde hatta bütün dünya Türkologlarının Türk yonma senetinin Türk skulpturasının abidesi sayılan o taş heykeller vardır. O balballar. O balballar Türk senetinin örneği sayılmaktadır. Ama Ermeniler yazıp bu Ermeni milli senetinin abidesi. Hele başkalar, Gürcüler taktılar Bolnisi'de, başkeçitte. Demek bizim azık mağarası Neandertal insanından önceki hatta daha orta padiyası Musya derir, ne ya, Hazı derir, ay. Tapuklar o saat bunu Gürcü antropoloji tipiyle bağlamaya çalışırlar. 750 bin bundan. Ama biz bu sahada emeği var ki bir işlere görmüş. Sonra ne yapmak istedim? Bir neşesine deli söyleyeyim hocam. Hele de tarihimizde bir bela var, bir belası vardı. Çarlık Rusyası terkibinde, sonra da Sovyetler Birliği terkibinde, bu hamısı bir yerde 150 yıl eledi. Az vakti, ancak bu vakti içerisinde artık hele değerlendirme tamamıyla düzgün de baskılara
tarihinden Hristiyanlık faktörünün öne çekilme prosesi. Hele bizim tarihimiz yok aslında. Abbas Kulağa'nın ilk tecrübesi oldu. Ama o zamanla düz Abbas Kulağa git Canış'ın defterhanasını dişlese de gitmedi, o yol tutmadı. Esil şerh kaynakları üzerinde Azerbaycan, Gülistan İrem'i yazdı. Ama o zamandan kerpici atıldı. Hristiyanlık faktörü, Hristiyan medeniyeti, kültürü öne çekilmektedir. Ama o emene bugün de dava sürüp devam ediyor. Neticesi hakkında size mermat vermek istiyorum. Mesela siz bu Albanya tarih hakkında okumuşsunuz. Tamam, oradan vermek bu aslında böyle temsil olunur. Mesela idrar mermin, perde mermin, başkalarının eserlerinde böyle takdim olunur ki Azerbaycan tarihi, Rusça desek, Padmine'ye aitse historia Albanya. Albanya, tabii bir faktör olarak tarihimizde ama bu ölçüde büyük faktör değil. Moise Karınkapı'nın Alman tarihini dikkatle okumuş olursa, Cevarsız devrinde ne kökün darıydı vesaire kim takip olur, çok küçük. Aslında Hazar İmperyası'nın çalışı neydi o? Şüphesiz. Esas da budur ki. Esas da budur. Havasını değişik. Tarihi menbelerde olan Albanların Türk etnosu varlığı hakkında menbeler. Mesela derdidir ki gargarlar. Das ist ein Wahnsinn.